Tuz tökmə hərəkəti ilə dünyada məşhur olan Türkiyəli aşbaz Nüsrət Göfçənin dünya çempionatında görüntüləndiyi anlar gündəm olub. Maçdan sonra aşbaz stadiona inərək Argentina yığılmasının hücumçusu Lionel Messi ilə foto çəkdirmək istəyib. Komanda yoldaşları ilə sevincini bölüşən oyuncunun onunla foto çəkdirmək istəməməsi diqqət çəkib. Görüntülər qısa müddətdə sosial mediada yayılıb. Daha sonra Nüsrət Instagram hesabında Messi ilə fotosunu paylaşaraq şəkil çəkdirməyə nail olduğunu nümayiş etdirib.